Hacıqabulda yük maşınlarının iştirakı ilə baş verən qəzada sürücülərdən biri hadisə yerində keçinib. Yol nəqliyyat hadisəsi Bakı-Qazax avtomagistralının Hacıqabul rayonunun Qarasu kəndi ərazisindən keçən hissəsində qeyd alınıb. Cəbrayıl rayon sakini Vüsal Orucov idarə etdiyi yük avtomobili ilə eyni istiqamətdə hərəkətdə olan Bərdə rayon sakini Nurlan Tahirlinin idarə etdiyi digər yük avtomobilinə çırpılıb. Nəticədə Nurlan Tahirli hadisə yerində keçinib. Faktla bağlı araşdırma aparılır.